Kürdəmirdə vətən müharibəsi şəhidinin adını daşıyan bulağın açılışı olub. Reportun Yuxarı Şirvan Bürosu xəbər verir ki, şəhid Pərviz Novruzovun adını əbədləşdirən bulaq Ərəbxana kəndində inşa olub. Rayon rəsmilərinin, ictimaiyyət nümayəndələrinin, şəhidin ailə üzvlərinin və yerli sakinlərin də iştirak elədiyi açılış mərasimində Pərviz Novruzovun vətən müharibəsindəki döyüş yoluna nəzər salınıb və şəhidin həyatı barədə məlumat verilib. Bildirilib ki, Pərviz Natiq oğlu Novruzov 2002-ci ildə rayonun Ərəbxana kəndində doğulub. Vətənpərvər ruhda böyüyən Pərviz Ermənistanın Azərbaycan ərazilərini işğal eləməsi və 1 milyona yaxın insanın öz ata-baba torpaqlarından zorla çıxarılaraq qovulması, erməni vandalları tərəfindən günahsız insanların qətlə yetirilməsi ilə barışmayaraq onların qisasının alınacağı günü gözləyir. Şamaxı Dövlət Regional Kollecinə daxil olan Pərviz Azərbaycanın ərazi bütövlüyünü təhsildən üstün tutaraq vətən müharibəsi başlayan kimi ordu sıralarına qatılıb. Sonuncu dəfə sentyabrın 30-unda valideynlərinə zəng eləyərək hər şeyin yaxşı olduğunu və qısa bir müddətdən sonra arzusuna çatacağını deyib və bu son danışıq olub. Oktyabrın 3-ündə isə ailəsi onun şəhid xəbərini alıb. Pərviz, Füzuli və Xocavənd istiqamətində erməni silahlı terror dəstələrinin müdafiə istehkamlarını, düşmənin keçilməz zənn elədiyi maneələri aşaraq arzusuna çatıb və şəhidlik zirvəsinə yüksəlib. Pərviz Natiq oğlu Novruzov ölümündən sonra Ali Baş Komandan Prezident İlham Əliyevin sərəncamı ilə vətən uğrunda Füzulinin azad edilməsinə görə, Xocavəndin azad edilməsinə görə medalları ilə təltif olunub.